Noyabrın 12-sində Borsalı İctimai Cəmiyyəti Emin Ağa Borsalının Bəs Doyan kitabının təqdimatını keçirib. Cəmiyyətin sədri Cəlimxan Məmmədli giriş nitqində Emin Ağa Borsalı barədə xatırlatmalar edərək çıxışın əsasən onun ictimai siyasi fəaliyyətini həsr edib. Çox hörmətli xanımlar, beylər, bugün biz əlavətlər tanışıq. Təbii ki, Borçalı tarixində rol oynayan tarixi şəxsiyyətlər var. Həmi Xeyroğullar kimi, alim kimi, hərb meydanında cəngavər edilən generallarımız olub, böyük şairlərimiz olub, ustadlarımız olub, bir məktəbin əsası qoyulub. Folklor özellikleri hem Güney Azerbaycan'da hem Türk dünyasında Borçalı deyilir ki daha çok onun içerisinde bir Borçalı adları var. Hem de bizim siyaset ve her meydanında tərkilenen büyük tarixi şəxsiyyətlərimiz olur. Onlardan biri belki de o dövür 20. əsrin əvvəllərində belki de birincisi Emin Ağa Borçalı idi. Emin Ağa Kəpənçisi deyirlər, Acalıqda deyirlər. Hala o dövür, ifade edilen mürekkep bir dövürde Ermeni katliamları, Azerbaycan'da Ermeni Bolşevik katliamları, işgalları, Bakı'nın özünün işgal tarihleri, o cümleden Tiflis'in Borçalı da daxili siyasi mərkəzi çevrilmesi, mədəni mərkəzi çevrilmesi, ve bir yeni bir kalkınma dövrünün yaşanması tarihi var. Ve bunun içerisinde tabii ki Borçalı'da da etnik zeminində karşı durmalar, etnik zeminində gerginliğinin tarihinde yaşanmış. Emin Ağa bu dövrün en antal şəxsiyyətlerinden biridir ki, Borçalı meselesini Anadolu'ya, Osmanlı'ya taşımaq ve soydaşlarımızın bu günü ve geleceği için respektliler adına baş veren siyasi bulunmaların içerisinde ben varam söylemek, biz varik demek kimi bir misyanın üzerine götüren insanlardan bir olup biz ayrıca bir tedbir geçirdik. Yani bir neşasından önce Emin Ağa'nın anım tedbirini geçirdik. Orada bu bari daha geniş yazıldı, söylenildi. Biz siyasi tefekkür, siyasi hansı ki boyunca insanlarımız daha çok o siyaset ifadəsi gələndə aral salmaq istəyirlər, yanlış olaraq. Ama bizim məsələləri siyasət həll edir, istəsək də istəməsək də. Dünyanın siyasət idarə edir, siyasi bilicilər idarə edir. Və bizim də taleyimiz siyasətdə olmaqdan və yaxud onu düz yönətməkdən asılıdır. Emin Ağa tez zamanda Anadolu'ya nüfuz edə bilər. Onun həmi hərbi, həmi siyasi, həmi sivil toplum kuruluşlarına nüfuz edə bilər. Avtoritet, hörmət kazanırlar. Unikal şəxsiyyətlərdən bilir ki, kısa zamanda bir dövlət də qurulub. Yəni, bunlar Qərbi Qafqaz İslam Türk Cumhuriyyəti, Bacıda ondan əvvəlki isə Kars İslam Şurası kimi qurumlarda təmsil olunmaq, marif sahəsi üzrə önəmli bir layihələr həyata keçirmək və sonra bu yaranmış qurumun rəhbərliyində olmaq kimi etibar kazanmaq o dövr üçün az yaşayabilir, 4 ay yaşadı, hemen kurulan kuruluş var. Ama Emin Ağa bir tarif oldu, həbsolundu, sürgünlü oldu ve içeriden kaçabildi, o çakılığının elamətləriydi. O cümleden bunu hesaplayabildiler. O cümleden o canişinler səviyyəsinde kabul edip sadece bu dövlətdən get diyerek bir şart koydular ve Karapal kəsində de zəhv edilmiş. Bizim niyetimiz yaxın zamanda həm də onun qəbrini ziyaret edilmektir. Dostlarımızla bir yerdə. Herhalde tarix bize ehemmiyyatlı bir kişilerden biri ki, onu biz zaman zaman bu çağdaş gençliğimize, çağdaş insanlığımıza tanıtmalıyız. Emin Ağa'nın Best Oyan kitabı, bir kitabı olur. Bir şey kitabı, bir payama. Bunu Abbas Bey, ben bunu tarihçesini kısaca danışacağım. Abbas Bey'in bir söhbətimiz oldu. Böyle bir yazısı var mı? Neyse kalıp, dedi var. Ve onu tatbik edeceğim. Ve Abbas Abdullah onu yazmış bir formada hemen bu eseri getirdi, təqdimlədi. Biz de çok kısa zamanda bunu nəşr etdik. Burada akademik nöqteyi nəzərdən bunu tənqidçilər, söz xiridarları,
təhlil edəndə fərqli nəticələr gəlmə bilər. Amma əsas odur ki, o dövrü siyasət və hər adamın həm də sözə ehtiramlı idi, həm də o dönəmin ən ağırlı problemi mariflənmədə görürdü, mən olmaqda görürdü, özünə qayıdışda görürdü, özünü tanımaqda görürdü, savadda görürdü, elmdə görürdü. Və bu elmə çağırışdı, bu şəxsiyyət olmağa çağırışdı soydaşına. O cəhalətdən və ya mənada o icanəlikdən uzaq qurtararaq quruculuqda iştirakət çağırış deməkdir. Dövlətin quruculuğunda, millətin təşəkkülündə insanlarımızı elmə təşviq eləmək idi, qoxmalı təşviq eləmək idi. Təbii ki, həmən dönəmlərdə biz yalnız mirzələrdən nələr öyrənə bilərdilər və bizim Cumhuriyyətin, Azərbaycan Demokrasi Cumhuriyyətinin qurulması tarixində Şir Məmməd Bəlindən profesörlük uzun söhbətlərimiz olur zaman-zaman cəmi 96 nəfər elmli adam bir dövlət olur. O dövrün Azərbaycanının 96 nəfər elmli adam olur. Yəni, akademik səviyyədə təhsil alan elmli adamlar olur. Amma biz bu millətin zənginliyidir ki, biz həm də dövlət olduq. Orada da cümhuriyyətin əsaslarını qurduq. İdeologiya kəşf elədik. Cümhuriyyətçilik sonralar Atatürkün də sözündə və Azərbaycan Türkü qiymətini aldı. Doğrudan da Ziya Güyalpa yüksək səviyyədə tərifini bildirdi. Əhməd və Yağoğluna, Əli və Hüseyinzadiyə, Məhmədə və Hüseyinzadiyə kimi nəhənglər bu dövlətin təməllərini qurdular. O cümlədən Bakının işğaldan azad olunması tarixi, Bakının işğal olunması tarixi, Nuru Paşanın Bakını işğaldan azad eləməyə başlanan görüşünü ilk qarşılayanı da İlhan Əliyevdir və onu bizim indiki Azərbaycan sərhədinə qədər şahid eləyən də, Qazaxda gecələndirən də, Sadaxılda bizim oxuduğumuz ədəbiyyatlarda İlhan Əliyevdir. Yəni İlhan Əliyevdir o səviyyədə, hətta Osmanlı ordusunda ehtiram sahibidir. Bu balaca kitabımız çox böyük ürəklə, sadəcə 104 il sonra o tarixi yenidən gündəmə gətirməkdir. Babalarımızın qoyduğu izləri öyrənməkdir. Onların çağırışına bir əzdə münasibət bildirməkdir. Və onların çağırışlarında incə olan bəstr oyan məsələsini indiki dünyamıza gətirib, ay elə olurlar, ay millətin, savadlanın, oxuyun, sahib olun, əldən buraxmayın, sahib olmasın, sahib olurlar. Sahib olarsa sən olar. Sahib olmasın, əldən alar. Yəni, bu fəlsəfədir. Biz sahib olmalıyıq. Elimizə də, yurdumuza da, dinimizə də, milli dəyərlərimizə də, tariximizə də və yaşadığımız yurtlara da, torpaqlara da sahib olmalıyıq. Bu kiminsə haqqını əldən almaq deyil, bu bizim doğal olaraq özəl haqqımızdır. Bu haqqıdan başqa da borca cəmiyyətinin bir niyyət olmuyor. Bizim olanlardan başqa, başqasınınkini mən edeyim, mən olsun düşüncəsi də bizdə yoxdur. Ortaq dövlətimizdir. Gürcistan milli dövlətdir, sahibimiz var bayrağına da, görürsünüz o divarlarımızda var bayrağına da, onun inkişafına da, onun bütövlüyünə də hər zaman ehtiramlı olmuşur. Qətiyyət və separatçılığı rədd eləmişik. Bugün də o xətləyik, bugün də Gürcistanın inkişafımızda, soydaşımızın da arşiv şəkildə iştirak eləməsi, daha doğrusu Emin Ağanın bu çağırışını əməl eləmək də bizim vəzifə borçlarımızdan biridir. Bugünkü təsirimizi bizim deməli şairimiz Elbəy Cəlaloğlu idarə edəcək. Həm də onun yığılmasında və digər işlərdə də Elbəy Cəlaloğlu əməyi var. Elbəy Cəlaloğlu həm də bizim deməli Borçlu İctimai Cəmiyyəti Mətbuat və İnsan İnformasiya Şəxsinin rəhbəridir. Sözüm edə bir Elbəy bəyə və hər kəsdən də həll şəkildə bu müzakirələrdə iştirak eləməyə dəvət edirəm. Gələnlərə də bir daha xoş gəlir. Zəlimxan bəy çıxışını yekunlaşdıraraq tədbiri aparmaq üçün sözü Cəmiyyətin Mətbuat və İnformasiya Xidmətinin rəhbəri Elbəy Cəlaloğluna verib. Elbəy bəy Emin Ağa şəxsiyyəti barədə fikirlərini söylədikdən sonra diqqəti 20-ci əsrin əvvəllərində gedən ədəbi proseslərə və siyasi mühitin ona təsirinə yönəldib. Yenidən gündəmə gəlməsi ilə bağlı danışacaq.
1912-ci ildə çap olunubdu. Deməli, Şərq mətbəəsində Tiflisdə çap olunub. Və 104 il fasilədən sonra nəhayət Borsal Cəmiyyəti bunu yenidən təşkil elədi, gündəmə gətirdi. Və mən qeyd etmək istəyirəm ki, yəqin ki, Mirzə Əşbər Sabirin deməli, yaradılan məlumatı var hamımızın. Oxudulan hər çəkin eyləməyində, gətər belə bir şey var. Yəni, o zaman elə bir zaman idi ki, milli təfəkkürü, yaxud ziyalı insanı tapmaq çox çətindir. Rəcəlatan bəy də qeyd elədi, o dövrdə barmaqla sayılan insanlar milli şüurlara təsir eləməyə çalışırdı, insanları boyatmağa çalışırdı və bu yöndə təbii ki, ictimai siyasi fəallarla bərabər həm də ədəbiyyatçıların da öz mövqeləri, onların da öz təsirləri var. Bu mənada ki, həm də Tiflis dediyiniz kimi o dövrdə mədəni türk mərkəzlərinin biri idi və orada da ədəbi cərəyan, ədəbi Qarabədurov kimi, Əbdürrəhim Rahimberdiyev kimi, Cəlil Məmmədquluzadə kimi böyük o bizim tarixi ədəbiyyatçılarımız deyək, hamısı Tiflisdə toplaşmışdılar, hətta Molla Nəsrəddin jurnalı orada çap olunurdu və həm Azərbaycandan ora gedən, həm Borçalının özündə deməli, fəaliyyət göstərən yazıçılar, şairlər hamısı elə Molla Nəsrəddinin ətrafında toplaşmışdılar. Eyni zamanda orada müxtəlif vaxtlarda bilirsiniz ki, qəzetlər çap olunurdu və bu qəzetlər vasitəsilə insanlara öz düşüncələrini çatdırırlar və onlar insanlara nə demək istəyirlər. O bir filmdə də var, deməli, uşaqlar gəlirlər ki, alarsınlar məktəbdə oturmağa və insanlar uşaqları o təhsildən altında gizlədirlər ki, onlar var, onlar oturmasınlar. Yəni, o vaxtı, o zaman düşüncə, şüur ona çatmırdı, kifayət eləmirdi. Ona görə də, bax, bizim həm o ədəbiyyatçılarımız, sinyallarımız, həm də insanları boyatmağa çalışırlar ki, sənin balan oxumalıdır, yetişməlidir, o türk kimliyini bilməlidir, gələcək istiqamətlərini müəyyən eləməlidir və s. Onların içində boy göstərən ədəbiyyatçılardan biri də Emin Ağa Borçalı idi. Emin Ağa Borçalı siyasi cəhətdən çox fəaliyyətli insan idi, bilirsiniz ki, onun Zəlfan Məhli Əsadabadı, deməli, əvvəlcə Borçalıda təşkilat qurması, deməli, Borçalı Qarabağ Türk Cumhuriyyəti qurması, sonra Aksika Türklərindən, Araz Türk Respublikasından birləşib o Qarısda, deməli, Qarısı Qarısı, deməli, təşkilləmələri və orada onun başbakan olması və sonradan isə onun adının dəyişməsi, deməli, Cənub-Qərbi, Qafqaz Türk Respublikası və orada prezident olması. Və s. bu, onun siyasi fəaliyyətini deməyə tam imkan verir. Məncə, bu qani edicidir. Ədəbi fəaliyyətində də o yenə boş durmadı. Bəsdir oyan payımasını ortaya qoydu. Yəqin ki, onun başqa yararlı nümunələr də var. Sadəcə, uzun illər keçdiyindən, əsr, bir əsr vaxt keçdiyindən görünür, onun çox irtibatı bizə gəlib çatmır. Biz ola bilməz ki, Emin Ağa Borçalının fəaliyyət təhsil bir dən payıma ibarət olsun. Bir payıma varsa, deməli, payıma qədər onun kifayət qədər şeyləri olur. Bəsdir oyan nədən bəhsidir? Burada bir ailədə doğmuş övladların içindən biri. Məsələn, o vaxt deyirlər ki, tutalım ki, qarayısının oğlu ilə qarayısı olmalıdır. Ayqabçının oğlu ilə ayqabçı olmalıdır. Lakin, yox. Burada Emin Ağa bunu demək istəyir ki, əgər bir övlad varsa, dünyaya gəlibsə də, o deməli, həm də böyük insan olmağa, ziyalı olmağa, öz millətinin lokomotivi olmağa layiqdir və buna doğru həm də getməlidir. Orada deməli, bir ailədən çıxan övladlar atanın, ananın dediyinə razılaşmır, oxuyub saxlanma haqqında düşünür və buna ailəsi, övladları olmayan bir başqa bir ailə sahiblənir və bunların vasitəsi ilə o Frangistana deyir, elə dedilər, Fransiya oxumağa gelir və oradan doktor, həkim kimi yenidən qayıdır və qayıdanda bunun zəkasına hamı yerən qalır, hətta bunun valideynləri bunu yalvar yapışan yenidən ailəsinə göndərilir. Bax, bunun bütün mahiyyəti ondan ibarətdir ki, ey insan, oxu, zərbiyyət. Yəni, biz oxumadan, deməli, tarixlə maraqlanmadan, ədəbiyyatla maraqlanmadan tez edə bilmərik. Bu, həmən məsələ, bax, elə bugün də aktualdır, hesab edirəm ki, sabah da aktual olacaq. Şair Mədəd Coşqun, Bəs doyan poemasının yazılma səbəbləri, əsərdəki personajlar və poemanın süjet xətti barədə ətraflı danışıb. Mədəd Coşqun əsərin yazılmasının o dövrdə tam yerində zamanında olduğunu və hətta o dövrün problemlərinin aradan qaldırılması üçün vacib ədəbi nümunə olduğunu söyləyib. Biz çoxlu-çoxlu kitabların təqdimatını keçirmişik. Hala kitabların, nəzi kitabların
şöhretli şairlerin kitaplarını, sade şairlerin kitaplarını. Ama bana böyle gelir ki bu zalda bizim keçirdiğimiz tüm tedbirleri en güzel bu tedbir. Ve tedbimatını keçirdiğimiz en güzel kitap bu kitap. Ben tesadüf edilen elime keçti bu kitabı. Biz inanın ki çok rahat iki defa okudum. Okudum, bana maraklı geldi. Maraklı geldi ona göre ki Emin Ağa oğlanı benim hayatımda, dünyamda, yan başımda var idi. İşitmiştim, tavsiye ederim. Hatta böyle bazen Emin Ağa'dan söhbet içerisinde ben bilmem, belki köyüne dostu, ona göre ben Abbas'ı gördüm. Yani bilirdim, Abbas Emin Ağa, o çabuk görüldü, o tepen görüldü, o valizm görüldü, o köyü görüldü. Ama bu kitabı okuyanda ben burada çok geldi, çok böyle bana gelen gelme fikirler oldu. Adi bir yazı, çok adice bir yazı. Öyle bir kimse oturup verse yazmışım. Ama her bir sen içine girdikçe orada tamamıyla başka bir şey olur. Nedir? Şahtı, okmaz deyip bunu atası, anası baktığı için anası evden boğuluyorlar. Bu gelir, başım götür, gelir deşede bir buna bir ses gelir, sesle gelir. Reşit Hanım çok heyhaf bir insana rast gelir. Hemen insan, o Zeynep, karşısında malı var. Bunu elim dalıp gönderirler. Ve Maraklı burada buluşanı psikolojisinden başlıyor. O vakit ölümde de hayatta olan insanlar meydan çıkıyor. Bir var uşağın doğmakta arasıdır. Bir de var Reşit ve Zeynep. Bu Bular uşağı değil. Ama bu bunlar bu iki Erarlar, bunlar bu iki Azerbaycanlılar, iki insan, iki Türk insanı bu uşakta olan odu, alımı, kılcımı görür ve ona istikamet vermeye çalışır. Ölü de neyle? Yalnız el. Ve bu uşağı okumaya gönderirler. Aydın burada, daha burada okuyuşsunuz, okuyacaksınız. Boşa kimraziyatı çıkarıp sonra bunu Paris'e gönderirler. Paris'te okur, bütün harçlarını çekip çok meşhur bir roman olur. Ayrıca balaca bir sohbetti, balaca eser. Ama ben birdenbire öldürme, niye sabaha böyle geldi ki? Ben eğer rejissor olsaydım, bunu çok güzel bir film çekerdim. Çok böyle, çok garibe bir film, maraklı bir film. Bu o filmdi ki, hansı ki biz hemşe demiştik ki, Lenin demişti, okmak. İki de Lenin okmak. Ama o okmak. Bak bu kitabın ele esas gayesi elimdi, okmaktır, bilimdir. Ayrıca bir saniye çekin size burada. Diyelim ki, atın bu boş fikirleri siz yeriyim, elime sarın. İnsana ferzdir üç şey, elin, edep, keşte sarın. Demeli, elin, olay yerde, edep de olan, peşe de olan, bütün insanlar nasıl olan, bütün kifretler de olan. Bütün eserin esas gayesi, ondan ibaret ki, elime yerlenmek lazım da çok güzel de başlık olur. İçeride böyle var, oyan, içeride oyan da gelir. Ama burada ders, yani dayan oyan. Oyan millet aymalıdır, millet elime gelmez. Givi Paskataşvili bu vaxta qədər Emin Ağanın adına küçə, prospekt və s.nin olmadığını irad tutub. Yəni, Emin Ağa haqqında təsəvvürüm var. Amma yəni bu kitabın özünün təkrarə işi üzü görməsi, paylanması özü mənəvi tarixi haqqıdır. Biz tutaq ki, hansısa Bandit Razi'nin adına kesebe koydular bu arada. Ama biz o bayağı dediler, çok sağ olsun dedi ki, Emin Ağa'nın borçalı, niye tek borçalı? Eğer biz havası Sovet ideologiyasına göre burada ona Razi'nin kesebesi edebiliriz. Ben burada Emin Ağa'nın prospekti olabilmez. Niye de olmasın? Eğer biz deyiz ki Türk dünyasının kahramanıdır, demek ki o tek borçalı Azerbaycan'da da hikaye oldu.
yaxşı bir kitab yazı var. Yəni, yaxşı memar tapaq, ona bir əbədi anlayaq. Qiymət Məhərrəmli, Telman Əliyev, Sənəm Sabayir, Eldar Məmmədli, Nazim Musayev, Əsəd Təhləli, Niftalı Göycəli, İlqar Türkoğlu, Ayaz Arabaçı, Üdürət Kazımova, Süleyman Səmədoğlu, Ziyəddin Musayev, Salman Murğuzov, Balayar Sadiq və s. çıxış edən iştirakçılar mövzudan bəhs etdikdən sonra hər bir çıxışı kimi kitabın nəşrinə görə Borsalı İctimai Cəmiyyətinə təşəkkür edib və fəaliyyətində ona uğurlar arzulayıblar. Uşaqlıqdan çox eşitmişik. Amma vaxt gəldi, zaman gəldi, elə Abbas Abdullah tanırıq. İndi tədbirinə yığışdığımız Emin ağa Borsalıyı tanırıq. Fəxr duyduq. Zəlimxan bəy, sizə də təşəkkürümü bildirirəm bu kitaba görə. Bu kitab məsələn 100 dənə, 300 dənə, 500 dənə borsalı azdır. Kitab bütün borçlarıya paylanmalıdır. Bizim götdüyümüz, öyrəndiyimiz, öyrənəcəyimiz bu kişilərdir. Bu kişilərdən götməliyik. Özümüz də yaxşı bilirsiniz, buradakılar da yaxşı bilirsiniz. Elə hər başına qapaq qalan bizlərimiz kimi olmur. Və zaman istədiyi kimi olmur. Zaman istədiyi kimi kişilər bu kişilərdir. Allah rəhmət eləsin. Bizim borcumuzdur onu anmaq. Yeri gələndə hara oldu. Yaxşı mənada yeri gələndə işin haqqında danışmaq, gəncləri, cavanları bu yolda tərbiyələndirmək və bu yolu bir dərs, görk yolu kimi təqdim edin. Sağ olun. Mən o bir balaca qələmin 5-6 kəlmə sözün ətəyindən tutub, kəpərəkçi elində dəfələr bulmuşum. Oranın halal kişilərinin halal çörəyini kəsir. Və mənə elə gəlir ki, kəpənəkçi elə Emin ağalar yaralar. Yəni, o torpaq, o su, elə Emin ağalar, qəhrəmanlar, şəxsiyyətlər yaralarlar. Həzrət Əlinin belə bir deyimi var, o deyir ki, insanlar çox vaxt valideynlərindən çox yaşadıqları təbiətə qazanırlar. Qəhrəmanların elədiklərini yaşatmazsa, onların çağdaşlarının üzərinə düşür. Onların davamçılarının üzərinə düşür. Və mən elinin dəyərlisinə dəyər verdiyinə görə yaşının başının bu vaxtında maşallah cavan oğlandır. Yəni, çox böyük əziyyətlərlə özünün sözlərini əsas söyləyəm deyirəm. İtib batmaqda olan Emin ağa poeziyasından bir incini tapıb bizlərə təqdim elədiyinə görə məhz elə kəpənəkçi elinin gözəl ziyasına təşəkkür. Burada bir dənə artıq əşik hərəkət, söz eşitməmişəm.
şikayet yazıp edilir. O da bizim Zelimxan Bey'in büyük günlerdi. Keçen defa bu Emin Ağa hakkında burada çok güzel bir tedbir oldu. Ben orada da çıkış edeyim. Ben Emin Ağa'nı elbet ki görmemişim. Ama Emin Ağa'nın oğluyla bayaktan adı bir neçe defa çekilip onu Abbas müəllim de yaxşı bilir. Bizim münasibetimizi. Almaz Emin ol işleyelim biz ona. Onunla bir yerde işlemişim. İndiki Memarlık ve İnşaat Üniversitesi'nde, onda biraz başka bir yoldadır. Ben size deyim ki, elə bu məclise göre demirəm, həmişe ürəyimdə o söz var onun hakkında. Elə bir mərd adam, mərdanə adam mən deyərdim ki, görmemişim. Son dərəcə qabiliyyətli, onun bir mavinin bir sözünü deyim sizə, indi o da rəhmətə gelib elə. Deyirdi ki, bir dəfə söhbət üstü yadımdadır, deyir, onlar çox tez-tez qonaqlığa gedərdilər. O bir dəfə dedi ki, bir dəfə də olsun almaz məzum olan yerdə biz əlimizi cibimizə qoymazdı sonra. Hamını o qonaq edir, belə imkanı da, imkan bilirsiniz nə mənədə. Ona hörmət böyüdü, o dəmir yolcu, o fakültə deyildi. O dəmir yolcuların da imkanı böyüdü. Yəni, almaz məzum elə bir mərd, mərdanə adamıdır. Mən özüm onunla həm əməkdaşlıq eləmişəm, çox belə yaxın olmuşum, çox yaxın olmuşum. O bayaq, mən deyərdim ki, sizə onun da haqqında heç olmasa kitab olmasa da bir, yaxşı bir məqalə yazdı, ökmən onun. O unutulan adam deyil. Bizlər burada deyildi, səsləndi onunla ki, mən prorektor olub, mən əlavə edirəm. Dekan oldu, sonra da çox yüksək bir səviyyədə. Yəni, biz o vaxt əlbət ki, Emin Ağa haqqında məlumatımız yoxdur. Çox sağ olun ki, bizə geniş mənada deyirsiniz. Və bilmirdik ki, bu kimin oğlu, amma həməş ona almaz Emin Ağa istəyir. Elə kişinin belə bir məktub olduğunu görmüşəm, yaxından tanımışam. Ona görə elə bilir ki, elə Alman müəllim də bu saat sizə mənim biliminə təşəkkür edir ki. Emin Ağa Borçalı'nın adı aydın məsələdir ki, təkcə Borçalı'da yox, elə Türkiyədə məşğurdur. Mən məsələ uşaqlıqdan Emin Ağa haqqında çox eşitmişəm. Çünki bizim ailədə Abbas yaxşı tanıyır, Abbas müəllim üstəyir. Abbas müəllim yaxşı tanıyır və bizim ailədə bu cür söhbətlər, bu cür insanlar haqqında çox söhbətlər olur. Bir şey də qeyd eləmək istəyirəm ki, elə Abbas müəllimə də Emin Ağa haqqında ilk yazılı mənbəni rəhmətli mənim atam verir. Nədənsə Abbas müəllim deyəcəklərdən çıxır. Çünki 1953-cü ildə Tiflisdə Zaqafqaziya müzeylərinin, bilmirəm, sənətləri adında bir toplu kitab vardı. O 53-cü ildə məşhur olmuşdu. Haradasa 600 səhifəli, böyük, iri həcmli bir kitab idi. Biz 60 kitab Bakıya keçəndə o kitab dedimizdən gətirmişdi, atımlarımızdan gətirmişdi. Sonra burada bizi okudu, sonra göstərdik ki, Polnistan, Kəpənəçi kəndindən Emin Ağa haqqında burada geniş, Azalov haqqında geniş məlumatlar burada. Və bir gün gördüm, kitab oldu. Dedim, baba, bu kitab ne oldu? Diyorum, onu verdim Abbas'a. Yəni, onun dilinlə deyirəm də, Abbas müəllim də mənim adamın tələbəsi olur, Fakralı Dörd Əməkdəmizləri. Dedim, bəs nə oldu? Dedi, yox, onu bağışladım, dedi, onun babasının dedi, haqqında orada dəyərli məlumatlar var. Sonra da ki, o, siz rəqb edilədiniz, kitab çıxdı, siz onu tapdınız, daha doğrusu tərcümə elədiniz, rus dilindən, Azərbaycanın tərcümə olundu. Yəni, doğrudan da, onlara çox dəyərli xalq üçün qeyrətli bir kişi olur, mən o əsərdə oxumuşam. Orada onun həyatı var, daha doğru işıqlandırılıb. İndi bu kitab haqqında nə deyim? Mən Abbas müəllimi tənqid edəcəm, xoşuna gəlməyəcək. Hər halda burada tənqid olası yer var. Birincisi, rəhmətliyin özünün müqəddəməsinin dili. Və son birinci bir beyt, 20-ci əsrin əvvəlləri Azərbaycan mətbuatının elə bil ki, ana xəttidir. Yəni, tam həmin dövrün dilidir. Yazılı ədəbiyyatımızın dilidir, 20-ci əsrin əvvəllərindir.
qəzetləri oxusaq, üstəyiz düşür. Amma bizə təqdim olunan bu mətin, çox güman ki, kim tərəfindənsə bu, müasir Azərbaycan dilinə uyğunlaşdırılıb. Ya uyğunlaşdırılıb, ya da onun əsasında təzədən yazılıb. Burada çox gözəl olardı ki, bu mənim fikrimdir. Bağış edirəm, bir də qulaq. Olduğu kimi deyib, olduğu kimi. Olduğu kimi bu beytlə bunun içindəki o sözlərin heç bir tutmur. Bu müasir Azərbaycan dilinin sözləridir. Burada bir dənə 19-cu, 20-ci əsrin əvvəlinin sözü yoxdur burada. İkincisi, əgər bu kitab var idisə, mən güman edirəm bu kitab var. Heç olmaz o şey, nə doğrusu, əsərin ki, tərcümə elədir. Tutulda kitabın 16-cı ildə nəşr olunanın titulunu vermişdir də orada. Burada da bunun titulunu verirdiniz də. Çünki doğrudan da bu kitab 12-ci ildə Xuran nəşriyyatda çap olunubdur. Bu daha harada var? Şəkili var kitabın. Burada məlumat yazılır ki, plan yerdə çap olunur. Kitabın heç olmasa bir titulunu şəklini qoyubdur. Yox, yaxşı fikir. Qardaş, buradakı müqəddəmənin dilinlə müqəddəmənin dilinlə. Burada gedən... Müqəddəmə yerinə var. Kitaba müqəddəmə yazıb. Qardaş, Emin Ağa yazıb da, özü yazıb da. Emin Ağa yazıb da müqəddəmə. Aşağıdakı beyt də onundur. Bu beytlə burada gedən heç bir nəlaqəsi yoxdur. Mən xahiş edirəm, bunu elə şey, tənqid kimi qəbul edirəm. Mən bunu öz arzım bildirirəm ki, gələcəkdə bu cür deməli, kitablar nəşr olunanda, nəşr olunanda. Heç olmasa bunun bir səhifəsini özünün orijinal ərəb əlifbasından yəqin ya çap olunur, ya Rusar. Çox kümən ki, ərəb əlifbasından bu çap olunur. Azərbaycan dilində. Bunu elə öz mətnini qoyadır, Azərbaycan da şey, latın dilində çap edirdi də bunu. Bir 10-15 səhifət də cəmsi. Bunu mən ona görə deyirəm ki, Abbas Mələm, əgər kitabxanalara paylanacaqsa, tənqidçilər öz fikrini deyəcəklər. Siz bunu görə, məndən yaxşı bilir. Uğurlar hazırlayıram, xarş edirəm, incin bir deyəkim, mən tədəmə bu kitab barəsində məndə məlumat təqribən bir ay bundan əvvəl məlumat yarandı. Ona görə burada çıxış edən yoldaşların hamısı kitab haqqında kifayət qədər məlumatlı, Emin Ağa barəsində məlumatlı olan şəxsiyyət təsiratı bağışladılar. Mən isə məlumatım olmadığına görə bu şəxs barəsində qəbul edəyim ki, Emin Ağa barəsində məlumat olan olmayan şəxsin təəssüratları formada qəbul edir. Deməli, həqiqətən də Emin Ağa barəsində mənim məlumatım olmamışdır. Yubiley keçirdik bu dəfərində. Onda bu kitabın qısa anonsu getdi ki, belə bir kitab hazırlanır. Onda mən də maraqlandım ki, görək bir, hansı bir məlumatlanma olar Emin Ağa barəsində. Ona görə internet səhifələrində müəyyən axtarışlar elədim. Gördüm ki, həqiqətən belə bir şəxs barəsində orada az olsa məlumatlar var və bu şəxsin həyat yaradıcılığına fikir verirsə, görür ki, bu adam həm yaxşı mənada belə desək, həm qaçaq olub, yaxşı mənada belə desək, ziyalı insan olub, həmişə hansısa bir yaradıcılığa, mədəniyyətə, öz üzərində işləməyə çalışan, təkmilləşməyə çalışan, gənclər üçün nümunə ola bilən bir şəxs təəssüratı bağışladı. Eyni zamanda özüm üçün başqa bir şeydi kəşf elədim ki, sən demə, həmin bu şəxs, Emin Ağa, bizim borçanının digər bir qəhrəmanı Qarapapaq, Mehralı bəy ilə yaxın əlaqədə olublar. Türk dünyasında minbaşı səviyyəsində yüksələn Mehralı bəy, hansı ki, mənim babamdır, onunla da yaxın əlaqədə olublar. Kör İsmail, digər qasaqlar, bunlarla əlaqədə olublar və çox xoş münasibətlər olub. Kitab barəsində nə deyə bilərik? Kitabın məzmunu hələ mən indi almışam, oxumamışam, şübhəsiz ki, oxuyacam, özüm üçün analiz edəcəm. Amma bir dənə kitabın o üst hissəsi adı Bəsdi Oyan. Bəsdi Oyan kəlməsi artıq həddinin artıq cəlb edici bir kəlmədir. Sabir Ayna formasında deyilmiş bu kəlməni oxuyan hər bir şəxs nəyisə də orada öz üçün axtarmağa çalışır. Şübhəsiz ki, mən də axtarıcam özüm üçün orada nəyisə də. Bu Bəsdi Oyan kəlməsi elə bir şüar xarakteri daşıyır. Millətə, xalqa, elə obaya ünvanlanmış çağırış. Özə o vaxt deyilməyə böyük şeydir. Bəli. Millətə ünvanlanmış bir çağırışdır. Bundan əlavə kitabın tərtibatına mən toxunmaq istəyirəm. Burada içərdə göstərilib ki, kitabı buraxan
Naşir Zəlimxan Məmmədli, Borçlar İctimai Cəmiyyətinin sədri və digər yoldaşlar burada göstərilir. Bu kitab 104 ildən sonra işıq görür. Bu kitabı bıraxan şəxslər, yoldaşlar, cəmiyyət, o da Emin ağanın özü kimi tarixdə qalacaqlar bu kitabla bir yerdə. Ona görə kitabın buraxılması, orada göstərilən məlumatlar həddindən artıq dəyərli məlumatlardır. Bu məlumatlar deməli, xalqımız üçün, elimiz üçün, obamız üçün, millətimiz üçün çox dəyərli məlumatlardır. Fikir verək, bax, bəyək zəlumdan məlum edir ki, divara fikir verin, küz birlikdədir. Belə kəlmələr hər yerdən asılır. Birlik anlayışında biz üç dənə dövlətin bayrağını görürük. Azərbaycanın, Türkiyənin, Gürcüstanın. Ancaq bu birliyin özünü, məzmununu, onun belə deyək, tamamlayıcı elementləri nədən ibarətdir? Hər bir dövlətin gücü onun mədəniyyətindədir, onun iqtisadiyyatındadır, onun siyasiyyətindədir. İlk növbədə isə hər bir dövlətin gücü onun mədəniyyətindədir. Mədəniyyət olmasa nə iqtisadiyyat olacaq, nə də siyasiyyət olacaq. Bu kitab mədəniyyət daşıcısıdır. Ona görə ki, bu kitab bizim tariximizi özündə əks etdirən bir kitabdır. Bu kitab bizim millətimizin qəhrəman oğlunu həyat və yaradıcılığına həsr olunmuş. Heç olmasa da, az da olsa, çox da olsa, müasir gənclər üçün, yaşlı nəsil üçün, özüm artıq, belə deyək, 60 yaşı satırıq, məlumatlı olmayan bir şəxsdir, ancaq mənim üçün kəşf bu. Mənim üçün bir mədəniyyət daşıcısıdır ki, bu kitabın özü gələcək nəsli, gəncləri tərbiyə etmək üçün, onları istiqamətləndirmək üçün ki, kimdən nümunə götürmək lazımdır? Nümunə götürmək şəxslərdir, biri də Emin Ağalı, Borçlar olacaq. Ona görə mədəniyyət daşıyıcısı bu kitab. Bu kitabı hamımız qorumalıyıq, bu kitabı yüksək qiymətləndirməliyik və bu kitabın ərsəyə gəlməsində zəhməti olan hər bir şəxsə minnətdar olmalıyıq. Şübhəsiz ki, belə tədbirlər daha çox olmalıdır. Şübhəsiz ki, borçalımızda hansı sovet dövründə hesabını seçəbilirdik. Borçalı kəlməsini işində bilmirdik. O kəlmə bir balaca millətin, dövlətin siyasətini qorumaya kəlməyidir. Ona görə borçalı cəmiyyətinə mən də öz təşəkkürümü edirəm. Zəlimxan müəllimə təşəkkürümü edirəm. Və çıxışda gedən vaxtı Əsəd müəllim barəsində bir kəlmə söz dedi. Mən Əsəd müəllim belə qiyabi tanıdım. Facebook səhifəsində nəsə bir məlumat almış, onun hansısa kitabı var və mən onun o kitabının çap olunmasını təbliğ eləməyə başladım ki, belə insanların kitabları mütləq çap olunmalıdır. Bunlar bizim mədəniyyətimizin, elmimizin, savadımızın hamısını incilər, ona görə biz onları yüksək qiymətləndirməliyik. Və hesab edirəm ki, Əsəd müəllimin olan münasibət burada qalmamalıdır, o da həllini tapmalıdır, mütləq onun kitabı da gəlb olmalıdır. Hamısı uğurlar artıq. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. O barədə ki, bizim mədəniyyətimizi, tariximizi həqiqətən Azərbaycanda, onun təşkilatlar içərisində borçalı cəmiyyəti qədər yüksək təbliğ edən və onun təşkilatçısı təşkilat işini aparan elə bir təşkilat gördü. Bunu qeyd edirəm, həqiqətən bu belədir. İkinci tərəfdən sosial şəbəkədə çox izləyirəm mən. Əvvəlcə Ağaoğlu'yla dostum var. Elə yaxşı bir söz deyim. Bayraq günündə olan bir videonu mən paylaşdım. Deməli, orada bir 300-400 izləmə var idi. Onu mən paylaşdım, sonra gördüm izləmə gedir. Türkiyədən, dünyanın hər yerindən, Kanadadan, İsveçlərdən, Mısaf yazırlar. Doğrudan da biz bayaqların, ben məlumə gedir, bir sadın sözün içində böyümüşük. Bu sənətdən biraz başımız çıxır. Elə gözəl bir təqdimat alınır ki, bayraqla əlaqədir. Bayraq gözəlidir. Musiqi gözəlliyini verir, insanların ruhu orada gözəlliyini verir. Türkiyədən gözəl sıraflar yazırlar da, indi tanıyanlar bilənlər. Yəni, qısa bunu qeyd elədik ki, yəni, bu elə cəmiyyətin gözəl bir işidir. Qaldı bizim, məsələn, tarixdə olan şəxsiyyətlərimizin... Abbas Əlim çox böyük əziyyət çəkir. Belə bir kitabın əsiyyət çıxmasında hər halda alış görmür. İndi burada müəyyən o terminologiya var. Üç qolay sözləri də adı var, düzdür, bu hörmətli dostunuz burada müəyyən şeyləri tənqid elədi. Amma mənim üçün qənaət baxışdır, çox da orada dili dəyişmək olmaz, bizim dilimiz Uyğur, Oğuz. Ən çox Qazaxda elə Borçalıdan terminologiya düzənir də, bizim
Afadınak ve terimler bu hattı var da, Nazirlik Kabiliyeti'nin təsdiq edildi. Orada olan sözlerin çoxu o tərəfdir. Rəhməti Səməxullu sözleri çoxmuş. Səməxullu da bu terminologiyanın yaranmasında çox önəmlidir. Mən kısa deyim, bir daha sizi təbrik edirəm. Çox sağ olun, seminarlar edirəm ki, bizim mədəniyyətimiz tariximizi təqdim edirəm. Sağ olun. Bu gün təqdimatı keçirilən kitabı mənim oxumağa imkanı olmadı. Mən indi gəldim kitabım. Ancaq bizim Nurani, Qurani, Arqi babalarımızdan, Qorçalı Aqsaqqallarından, Arqi şəhərlərindən Emin Ağa haqqında mən də çox eşitmişəm. Onun igidliyindən, mərdliyindən, həmişə məclislərdə söhbətdən olacaq. Və buna görə mən uzun danışmaq istəmirəm bu kitabı ortaya, ərsiyə çıxaraq. Çox hörmətli Abbas müəllimə, cəmiyyətin sədri Zəlimxan bəyə öz şəxsi təşəkkürünü bildirirəm. Və əgər mümkünsə bu kitabın bir qədər də mənə belə gəlir ki, genişləndirmək olar, Emin Ağanın şanına, şöhrətinə uyğun bir nəfis tərtibatda bir qədər də geniş məzmunda ayə ərsiyə gətirilsə daha yaxşı olar. Mənim arzularım bundan ibarət. Qonaq kimi gəlmişdim, təsadüfən gəlib çıxdı. Ona görə İlqar bəyə minnətdaram ki, belə gözəl məclisə mən də dəvət eləmək. Çox sevindirici haldır ki, mən ilk dəfədir bu Zəlimxan müəllimə rəhbərliyimlə Qorçalı cəmiyyətinin tədbirində iştirak edirəm. Və doğrudan qürur sizi keçirdim. Bu bir növ bizim adətimiz, yəni Zələm, ulu yurda, hansı ki onun bu tarixə anlara qədər gəlib çıxmasında əməyi zəhmət olan böyük kişilərə, ağsaqqallara, deyək ki, Emin Ağa kimi dəyərli şəxsiyyətlərə qoyduğu qiymətli qurumuşlar təşəkkür edin. Mən özə deyirəm, mən sahibisiniz üçün. Mən kitabı oxudum, bir xeyir hissəsini oxudum. Və hesab edirəm ki, bir şey dediyim ki, burada Emin Ağanın ola bilsin ki, bəlkə də mənim babamla dostluğu var. Biraz da bu məni bəzi o xatirələrə qaytardı. Mənim babam da Gədəbəydə Məcid Ağa deyilən bir kişidir. Gimnaziya təhsildir. Çox böyük, 37-ci illərdə Sovet quruluşuna qarşı mübarizə aparmış əzəmətli kişilərdən biridir. Və təslim olunub öz tüfənginin qundağında da yazıb ki, Məcid Məcidi vurdu. Özü vurub, özünü öldürüb, təslim olunub. Yəni bu cür kişilərin hesab edirəm ki, haqqında onları işığa çıxartmaq, onların fəaliyyətini, onların qəhrəmanlığını. Uzun illərdir ki, biz yalancı qəhrəmanlarla böyümüşük, yalancı qəhrəmanlar yaradıb, onu bizim xalqımıza sırıyıblar, belə desək, biraz rolu çıxsın. Amma indi Allah şükür ki, elə bir şərait yaranıb, elə bir dövr gəlib ki, biz öz layiqli babalarımızı, əzəmətli babalarımızı, onların qəhrəmanlıqlarını daha çox təbliğ eləməyə, tədqiq eləməyə daha çox bizim əlimizdə imkanlar var. Bu baxımdan da öz gözəl ustadım Abbas Abdullanı bağrıma basıram. Yəni, Abbas Abdullan işıqlı adamdır, yenilikçi adamdır. Ulduz jurnalında da elədiyi yeniliklər bizim gözümüzün qabağındadır və mənim gözəl dostum. Öpürəm Abbas Abdullan. Və eləcə də Qorçalı cəmiyyətlə uğurlar arzulayıram. Təşəkkür edirəm. Mən ümumiyyətlə tədbirlərdə söz demək xoşlamıram. Mən də bu kitabın ərsəyə gəlməsində zəhmət keçən hər bir kəsə öz təşəkkürümü bildirirəm. Yəni, Qorçalı cəmiyyət olaraq, ictimai cəmiyyət olaraq doğrudan da çox böyük layihələr ərsəyə gətirib. Yəni, bizim dəyərlərimizin bugünə gəlib çatdırılmasında, onun təbliğində doğrudan da Qorçalı cəmiyyətinin bir Türk qövmü olaraq onun təbliğində böyük əməyi var. Bayaqlar dostumuz bir təklif verdi ki, yəni bu kitabın genişləndirilməsinlə bağlı, sadəcə olaraq burada Emin Ağa ilə bağlı xatirələri əlavə eləmək olardı. Orada müəyyən onunla bağlı müəyyən məqamları, təkcə onun yaradıcılığı burada həyat olmasa da, onunla bağlı çoxlarının xatirələri var.
həmin xatirələri də kitaba daxil edib, yəni böyük bir kitab versiyə gətirmək olar. Yəni gələcəkdə yəqin bu təşkilatlar nəzərə alınıb daha böyük həcmdə kitab buraxmaq olar. Mən bir daha təbrik edirəm, bir daha hər birinizə təşəkkür edirəm. Var olun. Bu nə olar? Türk dünyasından, borçlardan, kəpənəsindən danışanda biraz darbazdan danışarlar. Bilirsiniz mi? Hər toplum, hər layihə bir tarixdir. Bu gün hamınız yaxşı bilirsiniz ki, borçalı cəmiyyətinin belə fəaliyyətində çox sayılı qısqanclıqlar var, gözü götürməyənlər var. Lakin elm adamları, alimlər, şairlər, burada ziyalılar çıxış elədi. Ərimizə təşəkkür edirəm ki, dəstəksiniz, bizlə bir yerdəsiniz. Emin Ağaşmı, bir milli qəhrəman, əli qandallı, Metek qalasından özünü atırsa, deməli, hamı aydın bilməlidir. Zəhəmxan Məmmətli tutulsa da, əli qandallı türmədən çıxacaq. Türmədən qorxmaq lazım deyək. Emin Ağa, borçalı haqqında nə qədər eşitmişdik, Allah Abbas adına onun torpağı sənə ömür versin. Bu əsər ortaya gəldi. Elm adamları da gözəl qiraatlarını bildirirlər. Əsərin sayı çoxalsın, nə qədər çox olsa daha yaxşı olar. Elm adamı borçalı nəyə qoyur? İnsan yetişdirmək üçün elmi olmalıdır, ağır olmalıdır. Elmlə ağırına qarmaq lazımdır, millətin yoluna sərf eləmək lazımdır. O elmlə ağır ki, millətin yoluna sərf olunur, millətin yolunun uğrunda sarf olunursa və kimlər bu yolda zəhmət çəkirsə, onlar Allahın mələklərdir. Hər birinizə və bütün zəhmətin üzvlərinə uğurlar arzulayıram. Sağ olun. Kitabın hər şey gəlməsində zəhmət olanlara təşəkkür edirəm. Mən çıxış edənlərə mən fikir götürürüm. Hər bir türk oğlu, yəni ki, içində bir qəhrəman olmaq düşüncəsi yaşardır, qeyrəti yaşardır. Sadəcə olaraq, mənim fikir ona görə aparır ki, insanları bugünlə müqayisə edəndə düşüncə baxımından, zəkə baxımından, dünya görüşü baxımından 100 il geri qayıtsaq, daha dar çərçivədə yaşadığı bir dönəmdə millətinin, elinin qəhrəmanı olmaq çox böyük şücaət tələb edir. Çünki gün mən özümüzdən götürürəm, elimizi yaxşı kişi olmağa, dikişisi olmağa çalışırıq, qarşımıza o qədər kötülər dağırırlar ki, hərdən o kötülərin əlində aciz qalırsın və özün, yer gələndə özündən şübhələnməli olursun. İndi mən Emin ağanın bu qəhrəmanlıq düşüncəsindən, bu qəhrəmanlıq əqidəsindən nələr çəkdiyini təsəvvür edirəm, nələr çəkdiyini artıq. Başa düşürəm ki, dünyanın o vaxtı Emin ağa, yəni ki, elinin qəhrəmanı olmaq üçün, millətinin qəhrəmanı olmaq üçün hansı bəlalardan, hansı əziyyətlərdən keçir. Allah elimizin elə kişilərinə rəhmət eləsin. Bəli, mən də burada yoldaşların dediyi fikirlərini razıyam ki, bugünkü gün təqdim olunan kitab yaxşı olmağından, ilk adım olmağınla çox gözəldir. Ancaq Emin ağanın adına layiq daha sanvallı, daha dəyərli arxivləri araşdırma aparmalarında o yerli ki, elmin adamlarının, alimlərin işidir. Emin ağanın bağlı daha böyük, daha sanvallı əsərlər tapıb və onun adına bağlı xatirələrlə birlikdə bu kitabı daha sanballı, daha həcimli, daha böyük tirajla çap eləmək borçalı cəmiyyətinin elə də bütün borçalıların bir işi hesab olunsun. Hamıya təşəkkür edirəm. Allahın hamıya can sağ olun. Bizim borçalıda Emin ağa kimi, Behral babamız kimi, bəzi-bəzi qəhrəmanlarımız kimi insanlar bu çox olur. Təəssüflər olsun ki, bizə deyiblər Lenindir babanız, Stalindir babanız, nə bilmələr, kimlər. Amma bu gündən sonra bu güclülük şüarı altında elə bir birləşək ki, daha biz yadları özümüzə baba tutmayaq. Özümüzün babalarımız yetərincə var. Bəlkə də ola bilsin, bizim də Emin baba kimi qaçaqlarımız olubdur.
Emin babamızdan, belki de o kadar dost şöyle kesen, benim neslimden, tayfamdan da insanlar olur. Ama yaşım gösterilir ki, ben de güleydim ya büyüklerimizden hiç bu halinde soruşmamışım. Bir şehrim var, onunla sizi belki de köyünüzde olurum. Ya belki de ne bileyim, dağlara size katılacağım. Ancak bazı hepleri borçalı meselesinde işledeceğim. Yok, hırlanamadın ya. Yok, hırlanamadın. Varıp o dağlara gitmeyim gerek. Beçerek önümde el atsız naçar. Tökülür yarpaklar, sonbahar gelir. Elə istəyir ki, köllüm dağları. Duman çen içinde itməyim gelir. Varıp o dağlara gitmeyim gelir. De benim derdimi kimler kanar kim? Niye o dağların hesretini çekim? İsterim dağların boynuna çekilim. Felekten şikayet etmeyim gelir. Varıp o dağlara gitmeyim gelir. Demeyin ki kudret olup divane. Olup eller için yanar pervane. Ne desin, ne desin, böyle dövrana. Mamır tektaşında bitmeyim gelir. Varıp o dağlara gitmeyim gelir. Ben de hamınızı salamlayacağım. Ve söz harda varsa, biz de hamımız orada. Nenki borçalı cəmiyyəti, bütünlüğü de söz cəmiyyətindir, söz mənəviyyatdır. Ve sevinirəm ki, borçalı cəmiyyəti de məhz milli mənəvi dəyərlərə xidmət edir. Milli birliyə xidmət edir. Amma mən burada Abbas müəllimə də təşəkkür edirəm. Mən bir şey bu kitabı aralandım, gözəl bir əsərdir. Mənə elə gəldi ki, əsərin ideyası düzgün bəziləri tutur. Emin ağa milli olmaqdan daha çox bəşəri insandır. Dəhşətli bir fikir var. Kəsirlər bunu bir 100 il olardı, yəqin bundan görün nə deyir. Multikultural dəyər hər şeydən uzadır. Ki çox nəinki olur, bəlkə də mən tarix bilmirəm, onun cəmiyyətə, bütünlükdə İslam dünyası, nəinki Türk dünyasına, İslam dünyasının coğrafiyası daha böyükdür mənə elə gəlir. Görün, nə deyilmiş o kişinin? Məhz elə əxlaqda böyüyən kişi böyük kişi olmalı. Elə əxlaqda, elə mühitdə böyüyən insan, təqvalı insan, imanlı insan. Deyir ki, atıbsız ortaya cəhəl ayırdınız şiyə sünni, əlimizdə Quran birdir, amma siz qeyri bir dinli. Türk İslam dünyasını, Türk dünyasını birləşdirən bir idi. Mənə elə gəlir ki, milli birliyə, milli əqidəyə, irfana, əxlağa, sazın birliyinə səsləyən hər bir şey alqışlanan insandır. Zəhəm Xəmbər bizə təşəkkür edirəm. Müstəl şahidim, Abbas müəllimə təşəkkür edirəm. Qəlbiniz həmizə sözün işığında olsun, milli birliyin işığında olsun. Sağ olun. Aşıqlar Nargidə Mehdiyeva, Əşrəf Təmirov, Cahangir Quliyev və Güney Azərbaycandan gəlmiş Aşıq İslam tədbirə saz söz rəngi qataraq gözəl ifaları ilə könüllər oxşayıblar.
Burada toplaşmışıq. Emir ağadan danışdıq. Allah ona rahmet eləsin, uşaq olsun. Bəhrəli bizim asıqqal dedi, mən də ona bir əlavə vermək istəyəm. Onun bir fəhrəvanı da mənim babam o, Həmrud, Həmroğlu Məhəmməd kişi. Bağ fəhrəvanı, harada güraç olsaydı, 115 yaşlı kişi, harada güraç olsaymış, Emir ağanın yanında olurdu. Hətta bir məclisdə deyib, yenə biri hamı yıxıb, gəlir bu kişi ilə güraçəndə, babam onu yıxanda deyib, orada cəmağa tərəz çalışma sayı, onda deyib, İbn Arhan'dan çalışanda hamısı sakit olurdu. Rahatdır, Emir Ağa evləndirir. Emir Ağa gözəl bir millət tərəz, həm də əmrənin evlində o vaxtı, o yüzlərlə evləndir, hər yıxan edib. Eğer Kıbrıs'ın üst tarafında Haşimiye gelmiş, onu belirtmiş, o çok millet tarafı oldu, çok vatandaşın milletini geyretti, bilen oldu. Ona göre de Allah ona rahmet eylesin. Ben de bir tanrı istemek istemem inşallah. Al diğerleri der yalala kayan, sen şahı olun.
bağlar. O vaxt kəpənəçinin damadı çoxu bizi təhdid olur. Gülməlizə təhsil arvadı bizə, güzel mənimdə də olur. Mahmet də, Allah rəhmət eləsin ona, imam vaxtı, vəlxətdə oxuyan vaxtı zəhv vurur, görürlər Mahmet yoxdur. Aya, bu yaxşı oxuyan uşaq edilmiş oldu. Biraz keçmiş, kapı asker girir içəri, aya, oğul deyir. Ah, sən yaxşı dərs oxuyursan, dərsi də buraxan dözüm, ha deyir, deyir, mənim. Bu dağlara baxdım, bir dərdi şehir düz boşuradın uşaq, deyir, aya, sənin şehir yazmanın da var, deyir, bəli, orada deyir, çox alayıb bunanlar, deyirsiniz, baş başa varlar. Gel dayın arkasından görünürsünüz boşa dağlar. Allah cana bak ne duvarsın. Thank you.
barmaqların sədəflərin üzündədir. Mənim meylim bir sazında, bir də şirin sözündədir. Bye.
Sonda Borsalı İctimai Cəmiyyətinin sədri Zəlimxan Məmmədli Aşıq Əşrəfə Borsalı Cəmiyyət tərəfindən təsis olunan el adamı mükafatını da təqdim edib. Elxan müəllimin sözü olması, Elxan müəllim, Elxan günlər burada yoxdur, özünün səhvə görə Elxan Məmmədli başqalarla çox oturub. Deyir, bu əlini cibinə salanda, aşıq görəndə ki, əlini cibinə saldım, deyir, əy, valla pul çıxartmıyor. Bay o gündən gidir, pulu çıxartmıyorsan, deyir, çox olur. Çıxart, veriydi, niyə saldı? Bizim bu aşıqla ondan görür. Əlini cibinə salanda, bilir ki, borç çıxacaq elə. Təbrik edirəm. Borsal Cəmiyyətinin sədri Zəlimxan Məmmədli yekun çıxışında iştirak edən, nitq söyləyən və hər kəsə təşəkkürünü bildirdikdən sonra cəmiyyət olaraq Emnağa Borsalının Qazax rayonunun Qarpıfaqlar kənd qəbristanlığında yerləşən qəbrini ziyarət etməyi planlaşdırdıqlarını deyib, eyni zamanda Emnağanın qəbrinin üstünü götürməyi Borsal Cəmiyyətinin öz üzərinə götürdüyünü və bu arzusunu yaxın gələcəkdə həyata keçirmək niyyətində olduğunu diqqətə çatdırıb. Emin Ağanın adına küçə verilməsi, Bəstoyan kitabının kütləvi tirajla nəşr olunması haqda da bilgi verən Zəlimxan bəy, Borsal Cəmiyyətinin gələcək fəaliyyəti barədə də tədbir iştirakçılarını məlumatlandırıb. Əylməməkdən yazılsa, əylməyəndir. Yəni, millətdir, millət, Abbas bəy böyük türkdür. Və nə yaxşı ki, onu da bizim kəfərəkçili, borçalı eləyib, əmrəsindən təqdim edəyib. Ona görə Abbas bəy, bu təşəbbüsün, sizindir, sizə təşəkkür edirəm. Bu da bizimki xırda işlərdir, bu da qeyd olundu. Biz təbii bunu ilkin təqdimat üçün elədik. Amma bu Emin ağanın hələ ki, əldə olan, tək özünür olandır. Ona görə yanına görə bir şey artamadı. Gələcəkdə ola bilər, Elbəy bəy burada bir fikir söylədi, bəlkə bir roman işləmək olan, ola bilər əlavə materiallar üçün daha bir geniş tərcümə halı ilə, keçdiyi xatirələrlə, başqa bəlkə də ola bilər məcudlar çıxsın, telegramları çıxsın, telegramları da var. Onlarla bir yerdə daha geniş bir sambalı əsər ortaya qoymaq olar. Bu ilkdir, bunu bir, indi elə burada dedik, burada da qərarımızı verdik, bir min tirajla əlavə artıraraq bunu borçana göndərdik. Qoy məktəblərimizdə olsun, uşaqlarımızda olsun, tanısınlar, bir az imkanımız olan əlavə nəşrlər deyərik. Bunun özü, yəni öz işidir, öz çağırışıdır, bəsdir, oyan mənə görə çox beyinlərə, zəkalara yardım edəcək, formalaşmasında söz deyəcək. Paralel bizim yenə də tariximizə, tariximizdən bugünə keçməlik və o xidmət unutulmamalıdır. Başqa qəhrəmanlarımız da çıxacaq yəni ki. Başqa qaçaq hərəkatını tədqiq etmək lazımdır. Qaçaqlıqla qoçaqlıq bir yerdə, həm də bu gelin qayağı olurlar bunlar. Düşmənlərə sinə gələn bunlar olurlar, elin toparlayan bunlar olurlar. Onlar da olacaq. Biz Emin Ağanın bir bundan çıxış edərək dedilər xatirəsinin əvvələşdirilməsi küçə falan. Ama mən bu başda içimdə gəldi və elə burada sizinlə bölüşü alıram. Karsla Emin Ağanın həyatı çox bağlıdır. Karsından Borçalı'nın həyatı çox bağlıdır. Karsı bu dəqiqə təməl sakinlərinin əhəmiyyətli bir hissəsi, toplamak 40%-in üstündə Borçalılar çıxarır. Və onun kəndlərini gəzmişik xeyli, hamısı ilə bizi kimidir, heç karakterlər dəyişdirilməyir. Nə fərdisi Borçalı, nə fərdisi, nə görürəmsə, həmən şeyi o dağların kəndəsində çıxır. Biz Karsıda Emin Ağa sokakı, Emin Ağa küçəsi ideyasını gerçəkləşdirmək məsələsində mənə elə gəlir, imkanlarım çatacaq. Həm orada valilikdir, bələdiyyə başqanlığından münasibətlərimdir, o kənd nümayəndələrdir, kənd bələdiyyələrdir və bu məsələlərin mənə elə gəldi ki, içimdən də bir inan var ki, Emin Ağa sokağı küçəsini biz Karsıda həll edəcəyik. Onun özü də Karsıda onun qurduğu hökumətin başı olub, paydaxtı olubdur. Və bunu da biz nəzərə alaq, bu işlərimizdən biri olsun. Paralel ən yaxın zamanda bizim hamımızın görəvimiz,
daha artık bu ne acılıklarlandı, ne de kepenekçiydi, hem de bizim kösallandı, hem de bizim nazarlandı, hem de karşılandı. Bu milletin, Ermeni milletin. Bizim kimse diğer ki yok, babamdır, siz kimsiniz? O diğer adam kavama çıkabilmez. Ona göre ki ben en büyük nevesi mi? Kötücesi Elbey. Biz onun Karapapak kentinde olan kabrini ziyaret edecek. O kabrin yüksek seviyede götürülmesi, onun bir abide olarak bir ziyaretçilere çevrilmesi meselesi de Borçan Cemiyeti'nin boyuna yansın. Bu için ben göreceğim bu arada söhbet. İndi birden olabilir bir zihniyet diğer için görürsün, hayır, pul harladık. Pul hiç yılı değil, yüreğimiz var, geçe eşkimiz var. O eş onu halledecek, onun pulunu tapılacak. Elimizle eleyecek, ben pehlel eleyeceğim, bireyim betonlu eleyeceğim. Neyse eleyecek bu kadar, yani o kadar tecrübemde de var ki, hiç zaman ömrümde evvel pul gelsin, sonra biz harekete geçsin olmuyor. Eleyeceği şeyleri bir kapı olmadan başlamışız ama elemiş en yüksek seviyede. İnsan faktörü güçlü, çok güçlü. İnsan sadece özünü derk edene kadar karşısında ömür kurarız. Biz özümüzü derk edersek çok güçlüyüz, bize batası hiç kim yoktu. En güçlüsü, nimet, vardır, dövletler de biz insan, biz özümüzü. Ben ona göre İnan Bey'e de, İnan Bey'e de bizim aksakalımıza teşekkür ederim. Kefenekçi Emelsin'e. Xeyriyar Fondu diyeyim. Teşekkür ederim. İnan Bey'e de zamanlar Borçancı ve idariyetimiz oldu. Yine de onlar arzuluyorlar. Elimizin birliği için çok işler görürsünüz. Bizim Emin Ağa'nın ruhu da, bizim gelecekte bir yerde olmalıdır. O da layihler, keşimlerimizde. Yardımcı olan elimizin hayırlı olacak, milletimizin hayırlı olacak, devletimizin hayırlı olacak, devletlerimizin hayırlı olacak. Biz bir neçe devletin mesuliyetini taşıyan topluluk. Borçalı Türkler hem Azerbaycan'ın, hem Gürcistan'ın, hem de Türkiye'nin devlet mesuliyetini taşıyan bir menevi güce malikler. Orada da Allah bizi yormasın. Ve ben sonunda yine de herkese burada iştirak edeyen konuklarımız var. Borçalı'dan olduğu gibi Azerbaycan'dan, diğer bizim yaratıcı insanlarımız her birine teşekkür ederek ki saygı gösterdiler. Sergel oturduk, akıllıca birbirimizi dinledik. Ve iki kelime de bizim bir karşıda olan bir işe faaliyetimizle bağlı da bilgi vereceğim. Onun da büyükü gecemiz bitecek ama devamlı olacak. Bizim bu ayın 26'sı herhalde nezarda tutmuşum. Çok ciddi bir Eylül konferansı olacak. Ben Cenab-ı Kafkaz'da bilgi yaşayış temeller, realitler ve respektörler konusunda alimlerimizle çok çok beyhaf edilmek merkezinde olacak, ya burada olacak, her gelen bir mekan önemli değil, esas insanlardır. Orada biz hem bilgi yaşayış anlayışı, yad medeniyetlerin, yad dinlerin, yad milletlerin bilgi yaşayışı yapakır Cenab-ı Kafkaz'da, bu ben eziyet çekildi devletlerimiz. Gürcistan etnik separatçılar eziyet çekir, Azerbaycan eyniyle. Bizim demeli demokratik dünya integrasyonumuzda engeller var. Biz onu müzakir edemeliyiz. Ve bizim borçalı Türk olarak, bir Türk milleti olarak öz mövkemizi ortaya koyacağız ki biz vahid, güçlü, kudretli Gürcistan istiyoruz. Asıl bölücülere karşı bir direnişimiz. Ve tabii ki vahid Azerbaycan da istiyoruz. Bu da bizim doğal hakkımızdır. Hem de Kafkaz'ın birliğini istiyoruz. Hem de biz Türk, Azerbaycan, Gürcistan vəhdətini istiyoruz. Niyə görə biz əbədi və gözəl, əbədi əzəli xoşbəxt olmaq istəyirsiniz, kökü olur. Bu tədbirimiz olacaq. Bu başlıq elə həm dəvəti olarsınız, yəni ki, izləyəcək birbirimizi. Şükürlər ki, sosial şəbəkə var. Hamımız bir, hər gün bir-birimizin evimizi ziyaret edə bilirik. Növbəti tədbirimiz bizim dekabr ayının 3-dən 13-ünə qədər həm Türkiyədə olacaq, həm də Avropada İsveçdə səfərimiz olacaq. 21 radar hərəkəti ilə bağlıdır, amma həm də Qarabağla bağlı, Qarabağ problemi ilə bağlı bir raporumuz var. Borçalı ilə bağlı bir raporumuz var. Biz onu deməli İsveç parlamentinə çatdıracaq, görüşlərimiz olacaq. Orada nümayəndələrlə, ayrı-ayrı qurumlarla bir neçə şəhərlərdə olmalı toplantılarımız var. Orada da sizi təmsil edəməyə çalışacaq, yüksək səviyyədə sizləri təmsil edək. Növbəti ən yüksək zirvəmiz isə dekabrın 25-də. Gürcistan Türklərinin həmrəylik günü tədbir edir. Yəni, dünya Azərbaycanlarının həmrəylik günü içərisində biz bunu 9 il bundan, 8 il bundan qalaq düşündük ki, həm də Gürcistan Türklərinin bir araya gəlməsi Azərbaycan dövlətçiliyinin təminatlarından, qarantılarından, güvənli yaşamasından biridir və onlar xüsus olaraq o günü qeyd edə bilərlər.
ənənəvi keçiririm, çox ötüşün tədbir olur, hər kəsi dəvət edəcəm, bu başdan deyib. Təbii ki, biraz yeməkli içməkli olacaq, biraz da öyrənmişli olacaq, hər öz bunu verəcək. Deyir sponsorumuza, birinci sponsoru aldasam deyib, Yunan müəllim. İkinci də hər kəsin özü cibi özü həll edəcək və başımızda diş olur onda, göz gölgəli olur peşin qarşısında. Orada da bizim ölür törən olacaq və bu başdan deyim ki, bizim artıq iki müzakirələrdə Türkçülə xidmət ölümləri, Zahid Xəlovun bizim xatirəsindən təhsil elədiyimiz bu mükafat təqdim olunacaq. O mükafatçıların biri Məhəmməd Əmir Əsuzadənin yadigarı 70 yaş oldu bu yaxında, rəis Əsuzadə veriləcək. Biri Böyük Şəhriyarın yadigarı olan onun oğlu Hadi Şəhriyara veriləcək. Biri bir gürcü alimimiz var, bizim Ali Musayev profesör, Ukrayna'nın oğlu bir üstlerinin rektoru təqdim edəcək. Azərbaycan tarixiyle bağlı ciddi araşdırmalara varan bizim dostumuzdan bir gürcüdür. Biri bizim gənc siyasətçimiz və artıq mənim üçün o millət vəkilidir. Başına oyunlar gətirmədilər, ciddi mübarizəsini apardı, direniş göstərdi. Birinci dəfə idi ki, borçalı insanı çıxdı, ana yasada hüquqlardan istifadə edib, öz deputatını seçmək istədi. Seçildi, amma əlindən aldılar. Həm də bizimkilərin qatqısı ilə əlindən aldılar. Azərbaycanla da getdi, əllər uzandı. Allah işlərinə vaad eləsin, Əhməd İmanquliyevdir biri də ona təqdim edəcək. Və mən o zamanda o gəncimizə, o cəsarətli millətin oğluna qayıb olmalıyıq. Bu bizim mənəvi borcumuzdur. Bizi hər hansı bir formada siyasətdə tutmuşlar. Niyə elədim? Bu mənim paylaşımdır və haqq işində bunu müdafiə edəcəm. Bu mənim işimdir. Və biz paralel bizim çox istedadlı alimlərimizdən biri, Zahid Xəlov da yazıcı alim olub. Hamid Səxanlıya, Xəzər Üniversitinin rektoruna, onun xeyli mütərəqqi işləri var, ona təqdim eləmək istəyirik. Və bir də şərəf medallarımız var ki, onu da biz zaman-zaman müzakirə edəcəyik. Amma haqqı olan hər kəs, heç kəs bizim nəzərimizdən kənarda qalmayacaq. Bizdən bir xoşu gəlmədə bilər, bizdən xoşu gələdə bilər, işimizə ortaq ola da bilər, amma elimiz üçün faydalı bir işlər görübsə, onun halal haqqı olaraq üzünə həmən anda gülərək bağımıza basıb təqdim edəcək, götürəcəksin. Ondan sonra da gedib bizim əleyhimizdə də danışar, özü bilər, o da Allah'a gəlir. Və biz bütün vahid bir yerdə gedirik, Allah bu yolda bizi yormasın, Allah sizi yormasın, Allah elimizə ucu eləsin və yeni bir mərhələnin əsasındayıq. Borçalı ciddi şəkildə nəhayət Gürcüstana inteqrasiya olunur. Daha doğrusu, siyasi sistemdə inteqrasiya elə inteqrasiya deməkdir. Başqa inteqrasiya modeli yoxdur. Siyasətə girdiksə, siyasətin içərisində Gürcüstan dövlətçiliyi möhkəmlənməsi üçün soydaşlarımız boy verəcək, güc göstərəcək. Mən dünənləri danışdım bir xeylisi ilə orada. Deyədim, borçalı cəmiyyəti nə zamansa biz tamamilə burada buraxmaq istəyirik. Buraxmaq ki, nəyə lazımdır? Ona görə ki, orada siz yetişirsiniz, buna buraxacaq. Və o gündə Allah bizə qismət eləsin ki, biz də gedək hər işi ilə məşğul olsun. Sizin hər bizim bizə təşəkkür edirik.